Keçən əsrin əvvəllərində Azərbaycanın ictimai-siyasi həyatında aparıcı rollardan birini oynamış, sonra Türkiyə Cumhuriyyətində siyasi fəaliyyətini davam etdirmiş Əhməd Ağaoğlu xatirələrində yazır ki, əgər mənim atamdan kim olduğunu soruşsaydınız, belə bir cavab verərdi. Mən Məhəmməd ümmətindənəm, Əli Şiəsiyəm. Onun türk olduğu heç vaxt ağlına gəlməzdi. Məhəmməd Əmin Rəsulzadə isə Azərbaycan Cumhuriyyəti kitabında yazır ki, Birinci Dünya Müharibəsindən 5 il əvvəlki rəsmi coğrafiyaya görə Azərbaycan, Şimali İranda olan Təbriz ilə ətrafına deyilirdi. İndi isə Cənubi Şərqi Qafqaziyadan ibarətdir ki, mərkəzi Bakıdır. Azərbaycanlılar milliyyət etibarilə türkdülər. Öncəliklə millət önəmlidir və millət olmadan dövlət olmaz. Bir dövlətin var ola bilməsi üçün bəlli bir insan topluluğu olmalıdır. Bəhs etdiyimiz topluluğu təşkil edən insanlar bəlli bir dəyərə sahib olmalıdır və bu tarix boyu belə olmuşdur. Millətini bilməyən dövlətinin və vətəninin qiymətini bilməz. Milli kimliyinə dəyər verməyən vətən torpağının da dəyərini anlamaz. Millətin dəyərini anlamayan hər daim işğal altında qalar və ölkəsinin hürriyyətini, azadlığını vacib saymaz. Bəs biz Azərbaycanlıların milləti nədir? Azərbaycan türklərinin milli kimliyindən danışarkən ilk ağla gələn kəlmə Azəri sözüdür. Yaxşı, İran mənşəli olan bu sözün arxasında bir fitnə olduğunu bilirdinizmi? Biraz keçmişə gedək. Böyük Səlcuqluların bu yurdlara gəlişi ilə Azərbaycan daimi türk yurduna çevrildi. O zamandan Rus işğalına qədər buralarda yaşayan xalq türkman, yəni türk olaraq tanındı. Ancaq 1828-ci ildəki İran və Rusiya arasında imzalanan Türkmənçay müqaviləsi ilə Azərbaycan ikiyə bölündü. Azərbaycanın şimali ruslara, cənubi isə İrana verildi. Şimalı bizdən alan ruslar bizə milli kimliyimizdən uzaqlaşdırmaq məqsədi ilə Tatar deyərkən, İran işğal altında olan Cənubi Azərbaycan türklərini eyni niyyətlə Azər olaraq çağırırdılar. Azəri kəlməsi ilk baxışda Azərbaycan kəlməsinin qısaldılmış forması kimi görünsə də, əslində bu söz qəsdli olaraq istifadə olunmuş və arxasında məkirli siyasət yatmaqdadır. Azərilər İranda yaşamış, farsca danışan və etnik fars millətinə mənsub olan oda sitayiş edən bir topluluqdur. Bu topluluğun Azərbaycan türkləri ilə heç bir əlaqəsi yoxdur. İran iddia edir ki, Azərbaycan türkləri əslində fars soylu olan Azərlərə mənsubdur. Daha sonra zalım, barbar türklər Azərlərin qadınlarına, qızlarına təcavüz edərək, onlara təzyiq edərək zorla türkləşdirmişlər. İran bununla hakimiyyəti altında 35 milyonluq Azərbaycan türklərini öz milli kimliyindən uzaqlaşdırmaq istəyir. Buna görə biz Azərbaycan türkləri üçün Azəri ifadəsi təhqirə bərabərdir. Bəli, Azərbaycanlı sözündə bir birləşdiricilik var və biz bu sözü sevə-sevə deyirik. Azərbaycan sözünün yer və dövlət anlamında neçə minillik yaşı var? Və istədilər istəmədilər, əsrlər boyu buranın əsas əhalisi Azərbaycan türkləri olub. Türklərdə millət qavramı dövlətin ayrılmaz bir parçasıdır. Bəs biz Azərbaycanlıların milləti nədir? Bu suala cavab olaraq türk milləti deyə düşündüyünüzü bilirəm. Və mən də belə düşünürəm. Çünki Azərbaycanlı, Amerikalı, Fransalı və s. hansı ölkədən olduğunu bildirən ifadədir. Belə bir millət ola bilməz. Necə ki, İraqlı, Suriyalı, Liviyalı, Dubaylı deyə millət yoxdur və burada yaşayan insanların milləti ərəbdir. Azərbaycanlıların, Özbəkistanlıların, Qazaxıstanlıların, Türkmənistanlıların, Türkiyəllərin, Güney Azərbaycanlıların, İraq və Suriya türkmənlərinin milləti türkdür. Türk millətinə mənsubdurlar. 1936-cı ildə Stalin xüsusilə türk milləti deyilməsinə qarşı çıxaraq, Azərbaycanlı deyilməsini təbliğ etdirir. Stalinin məqsədi türklərə qarşı böl, parçala, idarə et siyasətini həyata keçirməkdir. Bu yerdə unudulmaz şairimiz Bəxtiyar Vahabzadənin bu misraları hər şeyi izah edir.
Qurtlar olub çobanların qoyunu, itdən öyrənirsən öz soyunu. Azərilik kommunizmin oyunu, Azəri deyiliz, türk oğlu türküz. Bizlər şanlı Oğuz türkləriyik və eramızdan 5000 il öncəyə uzanan bir tariximiz vardır. Digər tərəfdən bizim müstəqilliyimizin rəmzi olan 3 rəngli şanlı bayrağımızdakı mavi, göy rəngin anlamının türk milləti olduğumuzu və soyumuzun göy türklərdən gəldiyini bildirdiyini anlamaları lazımdır. Unutmayın, bizlər şanlı Oğuz türkləriyik. Vətənimizin, ölkəmizin adı Azərbaycandır.